Təlehəmə söhbət kanalının izləyiciləri, hər vaxtınız xeyir olsun. Bu gün videomuzda sizə Yasamalda eksklüziv qanunu 4 otağlı mənzili təqdim edəcəm. Mənzilimiz yerləşir 77 nömrə marshrutunun sonuna yaxın, Yasamal parkının, Qismət Qala Sarayının yaxınlığında yerləşir. 17 mərtəbəli binanın 7-ci mərtəbəsində 136 kvadrat metr ölçüyə malik qanunu 4 otağlı mənzil. Videonu sona kimi izləyin. Mənzil haqqında bütün məlumatları qeyd edəcəm. Məhzla haqqında məlumatınız olacaq. Otaqları çəkib sizlərə təqdim edəcəm. Nəsa sual yaranarsa, əlaqə nömrəmizlə əlaqə saxlayıb suallarınıza cavab ala bilərsiniz. Giriş qapımızı təqdim edirəm. Daxil olarkən belə bir gözgülü pavuq kaşıq yığılıb Qonaq otağı, mətbəx, yataq otaqları və sanitar qovşaqlar ayrı-ayrı otaqlarda yerləşir. Çox qəşəng, geniş layihəsi var. Bölünməsi rahat bölünüb. Qanuni 4 otağlı, yarım sıfazlı mənzildir. Qabağı açıqdır, günəşə tərəfdir. Qaz, su, işıq daimidir. Sənəd çıxarış kupçadır. Dövlət ipotekası təsdiqlənmiş şəxslər rahat ipoteka salıb mənzil ala bilərlər. 2 ədəd sürətli lifti Yeraltı dayanacağı mövcuddur. Qonaq otağını sizlərə təqdim edirəm. Çox böyük ölçülü maliç qonaq otağı var. Təxmini 40-45 kvadrat metr kvadrat metr ölçüyə malikdir. Döşəmə parkettdir. Mənzilin vəziyyəti yaxşı vəziyyətdədir. Qonaq otağını təqdim etdik. Kondisioner mənzilin qiymətinə daxildir. Pərdələr, çılcıqlar. Hə, evdə görən nə varsa hamısı qiymətə daxildir. Yenidən koridor hissəmiz. Burada mətbəx hissəsi yerləşir. Mətbəx mebeli yığılıb, televizor var, kondisioner bu, mətbəxdə də var. Döşəmə parketdir. Mətbəxdən eyvana çıxış var. Bahalı kombi var, dəmirdöşən kombisidir. mətbəx hissə. Geniş mətbəxi də var. Dəyərliz izlədilər, mənzilin açarı bizdədir. İstənilən vaxt mənzilə baxış keçirmək mümkündür. Mənzilə baxaq, bəyənək, qiymətdə razılaşmaq mümkündür. Qiymətini şərh bölməsində qeyd edəcəm. Yataq otaqları, yenidən koridor hissəsini təqdim edirəm. Burada bir yataq otağı yerləşir. şəhərə görünüşü var. Döşəmə parketdir. İkinci yataq otağımız. Bu hissə də görə burada da şəhərə görüntüsü var və eyvana çıxış var. Ümumi liftdə mənzildə iki eyvan var. Mətbəxtdən çıxış və iki yataq otağından eyvana çıxış var. Mənzilin ideal proyekti var. 136 kvadrat metr ölçüyə malikdir. 3-cü yataq otağı. Bu yataq otağından da bayaq qeyd etdiyim eyvana çıxışı var. Burada da kondisioner var. İndi isə salonla qovşaqlarla ayrı-ayrılıqda -ayrı tanış olaq. Geniş sanitar qovşağı. Aksesuarlar təzə qoyulub, təşahirli olmayan vasitələrlə qoyulandan sonra mənzil ünvanlı təmin edəndən sonra yaşayış olmamış mənzildir. Yəni əvvəl yaşayış olub, sonra isə təmir olunub. Burda isə digər sanitar qovşağı. Dəyərlizlər, bir daha ümumi məlumatı qeyd edim. Mənzil yerləşir Qismət Çoban Sarayın parkın yaxınlığında. 17 mərtəbəli binanın 7-ci mərtəbəsində 136 kvadrat metr ölçüyə malik, qanuni 4 otaqlı mənzildir. Binanın qazı, su, işığı daimidir. Sənəd çıxarış kupçadır. Mənzil nağd satılır. Dövlət ipotekası təsdiqlənmiş şəxslər ipotekiya salıb mənzili rahat ala bilərlər. Qiymətini şərh bölməsində qeyd edəcəm. Əlaqə nömrəmiz də hərsinin qeyd olunacaqdır. Video ilə izlədiyiniz üçün təşəkkür edirik. Xahiş olunur videonu bəyənib kanalımıza abunə olasınız. Elə dəyərli izləyicilər, növbəti mənzillərdə görüşənədək.